10 günlük Atatürk kəndində karantindən sonra nəhayət qeydinizdəsiniz. Necə hiss edirsiniz? Yaxşı, yəni ən birinci sevinçliyəm. Orada bir az çətin idi. Yəni qalmaq mənim üçün yəni ilk dəfədir belə bir ailəmdən uzaq qalırdım onun üçün. Sözün düzü gözlürdüm ki, bu tub zondan buraxılanda evə gəlin. Həmin gün axşam orada mənə təqdim elədilər ki, imza eləməlisən və buradan birbaşa atletlər kəndinə köçürülüb, orada karantin vəziyyətində saxlanılmalısan, daha sonra ev şəraitində buraxılmalısan. Mən də gəldim, yəni sözümüzü 5 günlük mən bilirdim orada olacağım. Ora gələndən sonra orada həkimlər bildirdi ki, onlar mənə elə bildirdilər ki, 5 gündən sonra bir səndən test götürüb, negativ çıxsa evə buraxacaq. Sadəcə sonradan məlum oldu ki, 5 gündən sonra istədikləri kimi test götürdülər, negativ də çıxdı cavabı. Sadəcə dedilər, 5 gündə ələvə qalmasın. Çünki karantin müddəti 14 gündür. 4 günü dediklərinə görə mən tub zonda keçirmişəm, 10 gündə orada keçirməliyim. Söz dedikləri vaxtda da 29-da da buraxdılar evə. Vəkilə vasitəsilə gəldi, məni götürdü, evə gətirdi. Qarabağ dəstək yürüşündən sonra saxlanılara həbs olunmuşuz. O yürüşə niyə getmişdiniz? O yürüşə əslində biz uşaqlarla planlamışdıq. Ayın 15-i şəhidin dəfnini fikirləşirdi, yəni belə eşitmişdik. 15-i gedəcəkdi. Sadəcə həmin gün 14-ü axşam sosial şəbəkələrdə eşitdik ki, yəni video görüntülər var idi, yəni yürüş var idi. Dedilər, şəhid bu gün dəfn olacaq. Yəni biz də heç planlamamışdıq. Yəni uşaqlarla görüşdük, elə getdik şəhid dəfni üçün. Biz elə şəhidlər xiyabana çatanda heç o Milli Məclis tərəfə getmədik. Orada Fairmont otelinin alovqələrinin yanında dayanmışdıq. Mən orada da özüm onlara bildirdim ki, yəni mən burada həmin otelin yəni kameralarına düşmüşəm də, yəni heç yaxın getməmişəm. Sadəcə sonra gördük ki, vəziyyət başqadır. Şəhid dəfni qalıb, deyəsən, bildirdilər ki, sabaha qalıb. Biz artıq qayıtmağa başlayanda gördük orada ara qarışıb. Biz gəlib haradasa mən evə çatırdım artıq. Mən bu ali məhkəmə tərəfdə saxladılar. Siz saxlanılanda neçə nəfər idiniz və hara apardılar sizi? Mən saxlanılanda mən tək bir də yanımda tanımadığım 1-2 nəfər saxlanıldı. Yəni yolla gedirdik, polisə saxladılar bizi. Sonra bizi avtobuslara qoyub 37-ci bölməyə apardılar. Artıq orada say çox idi. Səhv eləmirəmsə 124-125 nəfər olmuşdu. Bəs onları hissə-hissə buraxdılar. Neçə nəfər qalmışdı axıra? Gün ərzində bizim portalda qeydiyyatlarımıza baxdılar. Həmin günü axşama kimi davam elədi bu 125 nəfərin qeydiyyatı. Həmin günü axşam, yəni 15-i gecə artıq bir-bir ifadələri buraxırdılar. Yəni mən də həmin günü ifadəmi alıb, birinci ya ikinci mən idim. Yəni telefonumu da təqdim edib, mən buraxırdılar. Sonradan bildirdilər ki, sizin adınız nazirlikdən gəlib, yəni gözləməlisiniz. Mən gözlədim, demək olar, haradasa bir 20 nəfər zat qaldıq. Həmin o 20 nəfərlə də biz 5 gün orada qalası olduq. Yəni həmin dövrdə, yəni 15-dən siz həbs olunan, yəni barənizdə inzibat, həbs qəti imkan tədbiri seçilənə qədər 37-ci bölmədə qalmışsınız. 37-ci bölmədə qaldı. Bəs həbs qəti imkan tədbiri nə vaxt seçildi? Həbs qəti imkan tədbiri 20-si. 20-si gətirirlər mənə Xətayram. Hər kəsi buraxdılar oradan artıq. İnzibati xətə yazıb buraxmışdılar. Mən qalmışdım. Birdən Novruz adlı biri. Sonra eşitdim ki, onda inzibati xətə yazıblar. Yalnız da məni gətirdilər Xətayram polis idarəsinə. Orada mən qaldırdılar rəisin otağına. Sonra gözlədim koridorda məndən gəlib test götürdülər. Ona qədər biz 37-ci bölmədə də test götürmüşlər, bildirmişlər ki, cavablarımız negativ çıxıb. Yəni 18-i səfələrimizə, ondan əvvəl də haradasa 16-sı, 17-sə götürmüşlər. Xətayran polis arasında bizə test götürəndə, yəni test götürdülər, sonra mən düşdüm aşağı birinci mərtəbə. Düşürdülər orada, müstəntiq var idisə. Artıq mən elə bir testi götürdülər, mən həmin saniyə, elə həmin dəqiqə düşdüm aşağı. Orada artıq mən bildirmişdi ki, sən koronavirus xəstəsən, əlində protokol var idi ki, sən onunla bağlı əvvəlcədən hər hansı bir onun koronavirus xəstəliyinin simptomları var idimi? Qızdırma, halsızlıq, elə bir şeylər var idi? Heç bir şey yox idi. Onunla bağlı da? Bəli, yəni 25-30 nəfərdən bir yerdə qalmışıq, bildirdim ki, ayın 20-sinə qədər. Yəni heç bir xəstəlik olmayıb. Məni zatən aparıb gətirəndə də, yəni polislər orada dünən baxdım, şəkillərdə də görünür. Yəni yaxın vəziyyətdə aparıb gətirdim. Heç bir maskadan, heç bir geyimdən istifadə eləmirlər. Daha əvvəl test vermişsiniz siz həbsdən saxlanmadan əvvəl? Yox, xeyr, test vermişəm. 14-dən 15-i səhərə yaxın bizi saxlamışdılar. Orada 1-2 gün sonra test götürdülər, sonra Xətayran polis arasında test götürdülər. Testi götürdükləri vaxt mən bildirdilər ki, yəni nəticəsi çıxmamış, artıq protokol hazır edir ki, xəstəyəm. Ümumiyyətlə, həbs olmağınızı gözləyirdiniz mi orada?
Yox, həbs olunanda tutulandan sonra yani fikirləşirdim ki, nə bilirdim yani bir şey eləməmişəm, ya sadəcə iştirak eləmişəm. Ya ifadəmə buraxılacağını fikirləşirdim. Sən qarşı məsələdə necə davranırdın? Ya heç bir yerdə yani pis davranılmadı. Yani heç bir sadəcə 37-ci bölmədə 5 gün qalmamız bir dənə orada bir şərait pis oldu. Çünki orada yatmağa yer yoxdur. Yani biz 5 gün. Səni hətta baş prokurorluğun istintaq idarəsinə də aparmışdılar. Yəni orada ağır cinayətlər üzrə istintaq idarəsi, istintaq idarəsi. Orada nə ifadə vermişsən? Yəni orada nə soruşurdular? Orada sadəcə araşdırırdılar. Yəni telefonumuzu izlədilər. Yəni onlar gördülər ki, yəni o ağır cinayətdə bir işimiz olmadığına görə orada mən telefonumu təqdim elədilər. Dedilər, yəni bizdə bir şey yoxdur. Telefonumu təqdim elədilər, icazə verdilər evlə danışmağa. Çıxdıq dedi, sərbəstsiz. Orada ifadəmizi almışdı. Necə var ifadəmizi aldılar da, yəni necə olmuşdu proses danışdıq ətrafda. İndi nə gözləyirsən? Bu cinayət hələ ki qalır. Yəni sən həbs qəti imkan tədbiri ev dustaqlığı ilə əvəz olunub. Yəni bu qədər, yəni işin detallarından, yəni işə xitam verilməsi gözlənilirmi? Ümumiyyətlə maddə ilə bağlı nə düşünürsən? Epidemiyanı yayma maddəsidir də. İlk o maddəni ilk orada eşitdim. Hətta orada müstəntiqdə mən tələb elədim ki, cinayət məcəlləsini versinlər, tanış olum. O dedi ki, yani, hələ kitaba daxil olunur, da bu yeni kitablarda çap olunacaq. İşin gedişi ilə bağlı da vəkillərlə çox danışa bilməmişəm. Dünən məni evə gətirdi, ötürdü Aqil bəy. Yəqin ki, görüşəcək, o bildirdi ki, yəni çalışırlar. Yəni o vəkillər çalışır ki, şaxıqdan verilsin. Çünki bildiyimə görə 37-ci bölmədən də kamera görüntülərini istəyiblər ki, yəni mən orada qalmışam da, o şəraitdə qalmışam, orada yəni, heç bir xəstəlik tutmamışam. Sadəcə işin protokolunda isə qeyd olunub ki, mənə ayın 20-si Nobel prospektində saxlayıblar. Səhv etmirəmsə, məhkəmədə o vəsadəti təmin edib ki, ayın 27-sinə kimi video görüntülər təqdim olunsun. Yəni, prosesin davamından xəbərim yoxdur. İnşallah, vəkilə danışacağam. Siz həbsdə olanda, yəni atanızın da həbs olunmaq xəbəri yayıldı. Yəni, həmin gün onunla əlaqə saxlanmışsınız ki, bu, biz bildiyimizə görə o evdən çıxmayıb, heç iştirak eləməyib. Həmin günü əslində mənə zəng eləmişdi, orada ağır cinayətlərdə də baxdılar ki, atam zəng eləyib. Yəni mənə getməyə deyirdi, yəni deyirdi getməyə və qayıt, yəni vəziyyət orada pis olacaq. Mən də bildirirdim ki, proses elə deyil də, biz polis nəzarətində gedir deyirəm. Bu Bakı şəhər baş polislərinin qabağında artıq polislər bizə nəzarət eləyir, özləri apardılar. Sonradan önce ata çox zəng eləməyə başladı, mən də telefon götürmürdüm. Yəni orada da baxdılar ki, atanın telefonuna cavab verməmişəm. Yəni, bir dənə evdən anam zəng eləmişdi, ona bildirmişdim ki, artıq qayıdırıq. Orada olan vəziyyəti danışmışdım. O telefon danışdığına qulaq asdılar orada. Yəni bildirdilər ki, biz yəni cinayət əməlimiz yoxdur ağır cinayətlərdə. Yəni bunların hamısını ağır cinayətlərdə izlədilər, araşdırdılar. Bu dövr ərzində, yəni digərlərindən fərqli olaraq sənin iki vəkilin olub. Sonra ictimai dəstək həddindən artıq yüksək olub sənə qarşı. Yəni bununla bağlı xəbərin var idi mi? Bunu eşitmişdinmi? Xəbərim var idi orada. Yəni düzdür, informasiya almaq qadağan olunmuşdu, telefon əlaqəsi bizə qadağan olunmuşdu, amma yəni bizim birinci mərtəbədə televiziya var idi və onlar qəzet alırdılar. Orada mən məlumat verirdilər ki, idman saytlarında, idman qəzetlərində mənim haqqımda məlumatlar yazılır. Sadəcə məzmunu haqqında biraz detallı məlumat ala bilmirdim. O haqqda biraz narahat idim. Yəni görüm yəni səhv məlumat var, nəsə pis xəbərlər var yoxsa yox. Yalnız onu atletlər kəndindən köçürülərindən sonra bir gün sonra mənə telefon istifadə etməyə icazə verdilər. Orada evlə əlaqə saxladım, dostlarla əlaqə saxladım, o xəbərləri məzmunla tanış oldum. Siz Yeni Azərbaycan Partiyasının üzvüsünüz, amma atanısınız, Xalq Cəbhəsi Partiyasının. Ümumiyyətlə, ilk dəfə də həbs olunursunuz. Nə düşünürdünüz, nə hiss keçirirdiniz bu dönəm ərzində? Orada da əslində dediyim kimi, yəni həbs olunanda fikirləşirdim ki, ifadəmi alıb buraxacaqlar. Çünki onlarda, orada əsas məqsəd bu Milli Məclisə girənləri, o maşın aşırmaqda istifadə edənləri. Nəyindən bağlıyırsınız, yəni bu ittihamı və bu qədər saxlanmıyor? Dedim ki, mən 37-ci bölmədə dedilər ki, sizin nazirdən adınız var, biz də bilmirik, nə üçün saxlanmışsınız, amma dedilər, yəni gözləməlisiniz. O 5 gün ərzində də məlumat vermirlər, yəni deyirdilər sabah-sabahsa, hər dəfə sabaha-sabaha söz verirlər ki, yəni buraxılmalısınız. Yəni bildiyim qədər də onların da işin gedişatının ətrafı məlumatları yoxdur, yəni bilmirlər sonrası necə olacaq. Yəni yalnız mən özümdə Xətayrın baş polis idarəsində bildim ki, artıq cinayət işi açılacaq, ayın 20-si. Yeni Azərbaycan Partiyasının üzvü də bəli, orada da ağır cinayətlərdə də mənə sual verdilər, yəni artıq bilirdilər. Yəni vəsiqənin kopyası da onlarda var idi. Yəni, soruşdular ki, necə olub, yəni üzv olmuşsunuz. Yəni, atamla münasibətini soruşdular. Əslində onların məlumatları var idi. Artıq atam haqqında sual verirdilər, yəni mən bilirdim ki, vəziyyət necədir. Amma gözləmədiyim halda ağır cinayətlərdə dedilər ki, bizdə bir işin yoxdur, yəni sərbəstsən. Yəni
Yalnız dediğim kimi, Xətai Rəmbas Poğuşda əvəzində və cinayət açıldı. Və atanız sizə yeməyə gətirməyə gələrkən həbs olundu? O haqda məlumatım yox idi. Yəni, orada eşitdim, mən televizyonda eşitdim ki, atam həbs olundu. Sonra mən əmimə məlumat göndərdim, əmim yanıma gəlib gedirdi. Və mən bilmirdim atam gəlib gedir. Çünki hər zaman əmim dəstək olubdu bu prosesdə. Mən ona məlumat göndərdim ki, evdən mən xəbər göndərsin. O da dedi ki, hər şey qaydasındadır, ata da evdədir. Mən deyəndə ki, ata evdədir, bildim ki, heç mən soruşmamışdım ya atamın haqqında. Dedi, ata evdədir, mən şübhələnirdim. Yəni, demişlə buraxılıb, yəni saxlanılıb, dəqiq məlumat ala bilmirdim. Yəni, yalnız səhvələmsə evdən artıq məlumat göndərdilər. Yəni, avqust ayın əvvəlləri idi. Orada dedilər ki, artıq saxlanılıb. Müalicə müəssisəsində huşunuzu itirməyinizlə bağlı xəbərlər yayılmışdı. Necə idi orada vəziyyət? Orada biraz bu işin gedişatıyla bağlı narahatlığım var idi. Yəni vəziyyəti bilmirdim, evlə əlaqə saxlaya bilmirdim, biraz da telefon əlaqəsi vermirdilər. Yəni, ilk dəfə bu vəziyyətə düşdüyüm üçün biraz stresli idim, həddindən artıq stresli olduğuma görə. Mən heç bilməmişəm vəziyyəti, yatmışdım. Sonra bildim ki, səs-küy oldu, həkimlər gəldi, otaq yoldaşlarımı köməlidilər, belə, yəni, müalicə elədilər. Aclıq aksiyası keçirmişdir, yəni neçə gün davam etdi bu? Aclıq aksiyası haqqında mən oxudum, yəni 9 gün yazdım, o qədər uzun çəkməmişdi. 5-6 gün aralıq idi. Avqustun 14-ü artıq başa çatmışdı. Daha əvvəldə mən aclığa başlamışdım, bilmirdim amma yəni çölə heç bir məlumat ötürmək haqqında fikrimiz yox idi. Orada uşaqlara da məlumat vermişdim ki, yəni çölə, düz onların da telefon qadığası var idi, amma yenə də məlumat vermişdim ki, çölə məlumat ötürülməsin. Yəni mənim orada əsas məqsədim, biz bilmirdik çünki, mən elə bilirdim ki, bizə qadağanı ora qoyub. Çünki demişlər, müstəntiq qoyub qadağa, müstəntiq məlumat göndərmiş ki, biz heç bir qadağa qoymamışıq, ancaq qaldığımız tubzon qadağa qoyub. Və mən də aclıq aksiyasını ona görə başlatdım, evlə əlaqə saxlamaq istəyirdim. Daha sonra bu işə ombudsman qarışdı, avqustun 13-ü. Gəlmişdi mənim yanına, amma gəlməzdən əvvəl bizi telefonla danışdırmışlar artıq. Ombudsman aparatından kim gəlmişdi şəxsən? Bildiyim qədərlə müavini idi ombudsman aparatından, Rəşid mənim idi. Yanında bir nəfər var idi, onun adını bilmirəm. Onda acıq aksiyasını keçirməyinizin məqsəd evlə əlaqə saxlamamalınız idi? Həm evlə əlaqə saxlamaq, həm də yəni, işin gedişatına məlumat almaq. Mən, məsəl üçün, çıxandan sonra bilmişəm ki, mənim apellyasiya məhkəmə. Mən ev dustaqlığına apellyasiyadan buraxıldığımı fikirləşirəm. Sadəcə evə gələndən sonra bilmişəm ki, mənim apellyasiyam 3-4 gündən sonra olub. Təmin edilmir. Yəni, o haqda heç bir məlumatımız yox idi. Əsas məsələ o işin gedişatından, sonra orada digərlərinə əlavə maddələr qoyulurdu, yəni sonradan xəbər olurdu. Ona görə məlumat almaq istəyirdim, vəkilin gəlməyini tələb edirdim, yəni bizim vəkillər də buraxmadılar. Heç bir əlaqə saxlaya bilmirəm. Müalicə məsələsində necə idi vəziyyət ümumiyyətlə? İlk başda hər şərait yaxşı idi, yəni yeməklə, qalmaqla bağlı problem yox idi. İlk başda digərlərlə fərqli olaraq bizi kameralardan çölə buraxmadılar. Haradasa bu 2 həftə davam elədi, 15-16 gün davam elədi. Sonra orada biraz biz yığışıb rəisə müraciət elədik. Ondan sonra bizə bildirirlər ki, sizin testləriniz pozitivdir. Ona görə siz çölə çıxa bilmərsiniz, gəzə bilmərsiniz koridorda və yaxud aşağı düşə bilmərsiniz gəzintiyə. Daha sonra bu məsələ həll olundu. Digər çətin məsələ o idi ki, orada hamı üçün evdən yemək göndərirdilər. Bizim soğuducu problemimiz var idi. Yəni, yeməkləri elə bir göndərilən yeməklər hamısını atırdıq çölə. Sonra rəisə müraciət elədik, o məsələni də həll elədi. Başqa belə bir problem yox idi. Vəkillə də görüşə bilmirdi sən? Deyil, vəkillə də görüşə bilmirdi. Aqil bəyənin vəkilim olduğundan xəbərim yox idi. Bəxtiyar bəyə bilirdim. Mən çünki məhkəmədə o iştirak eləmişdim. Orada isə testin nəticəsi neqativ çıxır. İndi siz korona olub sağalmışsınız, yoxsa ümumiyyətlə bu? Sözün düzü, orada həkimlərlə münasibətimiz yaxşıdır. Yəni, çox yaxşı rəftar edirdilər bizə. Yəni, müalicəmizdə yaxından iştirak edirdilər. Mən çöldən bilirdim ki, məsəl üçün, orada müalicədə arbidol dərmanına istifadə edirlər. Biz ora gedən gündən haradasa 4-5 gün bizə arbidol verildi. Bizə, mən həkimdən soruşanda deyirdi ki, sən hiss eləmirsən. Mən deyirdim, heç bir simptom yoxdur da, yəni, o koronavirusun heç bir əlamətləri yoxdur, yəni, heç biri. Deyirdi, yəni, ola bilər ki, ayaq üstə keçirirsən, hiss eləmirsən. Yəni, ona görə bilə bilmədim ki, xəstələnmiş yoxsa, orada hamımız bu sual maraqlandırırdı. Çünki biz gedəndə orada həqiqətən xəstəlik keçirənlər var idi, özləri də təsdiq edirdi uşaqlar ki, biz xəstəyiz, onlardan oraya köçürürlər. Biz də onlarla bir yerdə qalırdıq. Yəni fikirləşirdim ki, artıq onlarla bir yerdə qalırıqsa, yəqin ki, yoluxa bilərik. Necə nəfər bir yerdə? Kameralar fərqli idi. Yəni ilk başda 2-2
qalırdım mən. Sonra keçdim 3 nəfərliyə. Məsələn, artıq gəlib gedənlər çoxalırdı, azalırdı. Yer dəyişmələr dəyişirdi. Tez-tez yerimizi dəyişirdik. Sadəcə bizdən orada belə bir şey var idi ki, bütün gələnlərdən 5 gün içində Tubzunda 2 dəfə test götürülürdü. Yəni 5-7 gün aralığında 2 dəfə test götürülürdü. Əgər birinci testin nəticəsi neqativ çıxırdısa, ikincisini də səhər üçün götürüb yəni götürürlər onu başqa korpusa, salamlar. Və bizdən isə 23-dən avqustun 13-ünə qədər heç bir test götürməmişdilər. Ombudsman bizim yanımıza gələndə biz artıq ombudsmana bildirdik ki, yəni bizə heç bir məlumat verilmir, yəni sağlamlıq xəstəyi, yəni biz də bilməsirdik artıq. Yəni heç bir test götürməyib. Ombudsmana müraciət elədik, ombudsman gedəndən sonra təbibdən axşam tərəfi gəldilər və bizdən test götürdülər, ayın 13-ü. Yenə də 14-ü mən tələb elədim ki, cavabı açıqlayın, açıqlamadılar. Yəni biraz orada həkimlərlə bu barədə mübahisəm oldu. Çünki tələb edirdi ki, cavabı açıqlayın, hamı açıqlayırdılar. Yəni və təbibin işçiləri də bizə deyirdilər ki, yəni biz cavabları sizin burada Tubzondakı həkimlər bizə vermişik. Yəni onlar açıqlamalıdırlar. Yəni, orada da mən müraciət edirdim. Yəni dedilər ki, biz belədir ki, açıqlaya bilməyəcəyik. 19-una qədər açıqlamadılar. Sonra mən artıq köçürüləndə atletlər kəndinə. Orada qeyd olunub ki, mən pozitivəm. Amma halbuki həmin gün əmmədə açıqlama verib, oran başa kimi ki, Şahiq Ömərovdur səhv eləmirəmsə. Yəni testlərin nəticəsi neqativ çıxıb və onlar bildirib ki, ayın 16-cı məndən test götürüblər, elə bir şey olmuyor. Yəni məndən ancaq orada ayın 13-cü test götürülüb, onda neqativ cavab çıxıb. Bununla bağlı vəkilə də açıqlama vermişdilər həkimlər ki, bəli, pozitiv. Onda Aqil bəy dedi, o da təsdiqlədi ki, həkimlər öz, baş həkim öz təsdiqləyib ki, burada hamısı neqativdir. Aha, atanız sizə sovqat apararkən Məmməd İbrahim həbs olundu. Ümumiyyətlə, belə bir iddia var ki, Məmməd İbrahim həbs olundu deyə siz evdə uşaqlığına buraxıldınız. Məmməd İbrahim də həmçinin buna bağlı müraciət eləmişdi ki, siz buraxılın. Nə düşünürsünüz buna bağlı? Mən bunu yəni sizdən eşitdim mən. Həqiqətən şey, bu atanın müraciət eləməyini ki, bunu buraxılsın. Yəni atamla nəinki, mən heç yəni, evdə əlaqə saxlaya bilmirəm. Yəni, onun da telefon qadağası var. Amma ombudsman mənə demiş ki, atamızın telefon qadağası yoxdur, onun vəziyyəti yaxşıdır. O atamla görüşüb mənim yanıma gəlmişdi. Dedi, atanızın tək yəni, problemi sizin tutulmağınız, sizin səhhətinizdir. Yəni, çünki atam o bizi qardaşlarıma görə yəni, bilirdi ki, bu prosesin içindədirlər. Yəni, mənə görə çox narahat idi. Hətta o yəni, dəfələrlə mənə deyirdi ki, yəni, mənə görə sən incidəcəklər. Yəni, istəyirsən sən məndən imtina elə, mən də yəni, belə bir şey qəbul eləmirdim. Yəni, 37-ci bölmədə gəlində mən iş gün yəni, 15-i 16-ı gəlmişdi yanıma səhv eləmsə. Dedi ki, yəni, sən burada saxlanma səbəbi mənəm. Yəni, mən sözünüzə heç inanmadım, yəni belə bir şey olacağını düşünmədim. Çünki orada müstəntiqlər də işin gedişində mənə bildirirdilər ki, özləri mənə bildirirdilər ki, yəni sən bağlayım haqqında sual verirdilər, mən onlardan səbəbini soruşurdum. Yəni deyirdim, yəni əgər bununla bağlı bir şey varsa, deyirdilər, yox da, yəni siz nə bağlayınızı özünü seçməmsiniz, ya sizin atavızla bağlı bir siyasi bir fəaliyyətiniz yoxdursa, heç bir problem olmayacaq. Yəni, onlar həqiqətən də istədiyim kimi, ifadəmi istədiyim kimi yazırdılar. Yalnız ayın 20-si ifadə, fərqli ifadə yazdılar, verdilər mənə ki, güya mən 20-si tutulmuşam, xəstə olduğumu bilmişam, çölə çıxmışam, belə bir ifadə yazmışlar. Amma Ağır Cənətlər Dayısı təqil ərəsində Məmməd İbrahimlə bağlı sizə suallar veriblər, dediniz. Bəli, veriblər, atam haqqında maraqlandılar. Belə deyim, orada ilk öncə mən yapa üzv olduğum barədə sual verdilər ki, necə oldu üzv olduz və mən də öz kariyerimlə bağlı, təhsilimlə bağlı, və mən dövlətimə dəstək böyük olduğuna görə özümün bu yolu seçdiyimi bildirdim. Və onlar bildirdi ki, bəs Orxan Rzayev idi müstəntiq. Bildirdi ki, bəs evdə atamızla bağlı eşitdiyimizə görə siyasi düşüncələrimiz fərqlidir, bundan bağlı biraz mübahisələrimiz olub. Və belə suallar verdi. Amma o bildirdi ki, yəni bunun heç, sizə heç bir adiyyəti yoxdur, sadəcə maraqlanmaq üçün sual verdi. Qısaca olsa, iş kariyerinizlə bağlı, peşəniz, təhsiliniz, nə işlə məşğulsuz, yəni bununla bağlı deyəsiniz, dedir iş kariyerinizlə bağlı. İdman Akademiyasını qurtarmışam, İdman Akademiyasını bitirənə qədər yəni, futbol oynamışam. Sadəcə İdman Akademiyasına daxil olandan sonra məhçiliyi daha üstün tutdum. Məhçiliyi tutdum, 4 il oranı bitirdik. 3-cü kursda artıq mənə iş təklifi gəlmişdi, işimlə bağlı. Bir yerdə bir layihədə iştirak eləmişdim. O layihədə mən görüb Təhsil Nazirliyi İdman Şöbəsində çağırmışdılar. 3-cü kursdan işləməyə başladım orada, artıq bugünə kimi orada işləyirəm. Daha sonra İspaniyadan, Real Madrid klubundan Azərbaycana gəldilər. Azərbaycanda futbol məktəbi açdılar. Və onlar Madridə 1-2 məşqçinin göndərməsini istəyirdilər ki, orada kurs keçmək üçün. Yəni, elə oldu ki, buradan heç gözləmədiyim halda məni seçdilər. Yəni, mən həqiqətən heç gözləntim yox idi. Çünki mən
Orada ən təcrübəsiz idim, ən cavanı mən idim. Elə oldu ki, Madridə də məni göndərdilər. Orada da bir həftə 10 günlük kursdan keçdim, 2015-ci ildə. Sonra qaydan, onu da İdman Naziri tərəfindən bizi göndərmişlər. Oradan qayıtdıqdan sonra Təhsil Nazirinin dəstəyi ilə burada Federasiyada məşqçilik lisensiyası oxudum. Ondan sonra da fəaliyyətim davam etdirdim, məşqçilik fəaliyyətimi davam etdirirdim. İndi bir problem var mı işinizlə bağlı, məlumatınız var mı? Biz hal-hazırda məzuniyyətdəyik, yəni bildiyim qədərilə heç bir problem yoxdur. Sadəcə biz artıq 27-sindən işdə sayılırıq və bizim o 3-4 günlük əmək haqqımız kartıma, maaş kartıma köçürülüb. Yəni buna görə düşünürəm ki, işdən ayrılsaydım, məzuniyyətdən sonra mənim maaş köçürməzdilər. Və dünən yazmışsınız ki, yəni sosial şəbəkədə paylaşmışsınız ki, sizə çox dəstək oldu. Kimlərdən gözləyirdiniz mi bu dəstək? Sözümüz bu qədər dəstək gözləmirdim. Yəni, əslində, dediyim kimi, mənə xəbər gəlirdi, məlumat verirdilər ki, dəstək var. Yəni, bu qədər olduğunu düşünmürdüm. Çünki həddindən artıq yəni, çox dəstək var idi. Məktublar, mesajlar yazırdılar, ora tub zona uşaqlar məlumatlar göndərirdilər. Hətta atletlər kəndində olanda belə yəni, gözləmədiyim halda orada gəlib aşağıdan uşaqlar hədiyələr göndəriblər ad günümə görə. Bəzilərini kimliyini bildim, bəzilərini bilmədim. Sonra orada oranın öz işçiləri çox dəstək olurdu. Həm Tubzonun həkimləri, həm atletlər kəndində həkimlər. Yəni, baxışları başqa, yəni çox dəstək olurdular. Səbəbini bilmirəm, yəni. Yəni hər kəsə qarşı elədilər əslində. Yəni bizimlə tutulan uşaqların hamısına qarşı çox dəstək olurdu. Heç bir yəni, problem yaşamamışıq. Dediyimiz kimi, yəni, ilk tək və çətinliyimiz bu 37-ci bölmədə ağır şəraitdə qalmağımız oldu. Orada da nə yeməklə təmin olunmurduq, nə də yatmaqla. Yeməklə orada olan uşaqların valideynləri, bizim valideynlərimiz təmin edirdilər. Sadəcə yatmaq biraz problem olmuşdu 5 gün. Bu maddəyə hələ xitam verilməyib. Buna bağlı məhkəməyə müraciət edəcəksinizmi? Ümumiyyətlə razılaşırsınızmı bununla? Razılaşırsınız? Xeyr, əlbəttə razılaşmıram. Vəkillərimə bildirdim kimi artıq bu işlə maraqlanırlar. Dünən qısaca olaraq Adil bəylə danışdım, dedi. Müraciət eləmişik, vəsadət qaldırmışıq. Yəni, xəstə olmaqla bağlı heç bir dəlilləri yoxdur çünki. Heç bir pozitiv, ancaq 20-sində götürülən testin nəticəsi pozitiv olub. O da mən ifadəmdə də bildirmişəm ki, yəni zaten mən burada pozitiv olsam belə, yəni bundan əvvəl test verməmişəm. Yəni mən çölə çıxsam belə mən test müsbət olduğunu bilmirdim. Yəni xəstə olsam belə xəstə olduğumu bilirəm. Çünki mən SMS yazıb çıxmışam çölə. Xəstə olan insanlara bilinci SMS cavabı gəlmir. Yəni, evdə olmaq məcbur olunur. Mən isə hər gün SMS yazıb çıxırdım. Yəni, o da telefonda da. Yəni, hətta xəstə olsaydınız belə, yəni o 139-cu maddədə belədir ki, xəstə olduğunu bilə-bilə ictimaiyyət arasına çıxmaq. Yəni, xəstə olduğumu bilə-bilə çıxmamışam. Yəni, elə bir şey, ifadəmdə də qeyd olunub bu. Yəni, vəkilim də onu təsdiqləyib. Dediyim kimi, yəni, əsas məsələ burada mən 20-si tutduqları bildirilir. Yəni, zaten mən 20-sinə qədər bölmədə olmuşam. 19-u ağır cinayətlərdə olmuşam. Yəni, 17-si səfərləmsə baş müstəntiq gəlib Xətai rayonundan, o məndən ifadə alıb. Yəni, həmin bölmədə 125 nəfərin saxlanıldığını deyirsiniz. Bəli, bəli. 125 nəfər. O bir gün qaldı da, 125 nəfər. Bir sutkaya yaxın qaldı, sonra azaldı say. Get-gedə yəni, buraxırdılar, ifadə alıb buraxırdılar. Bundan sonra nə düşünürsən? Yəni, bu birinci dəfə dediyim kimi ilk çətinlik idi. Bundan sonra yəni, işə xitam verilməsə, iraq olsun, başqa şeylər olsa, yəni buna hazırsan mı? Sözün düzü, yəni ən pis halda cərimə olunacağımı gözləyirəm. Yəni, çünki bilirəm ki, müstəntiq də orada mənə qeyd edirdi ki, yəni sən müalicə müəssisəsindən köçürüləcəksən müalicə müəssisəsinə, orada müalicə aldıqdan sonra evə buraxılıb yəni, 2500 manat cərimə olunacaqsan, yəni 2500 manat cərimə var idi. Orada bir də azadlığın məhdudlaşdırılması var idi. Mən hətta onunla belə razı deyildim, çünki mən elə bir işlə işləyirdim ki, yəni, il boyu həm xarici ölkələrə, həm bütün rayonlara gedirəm, yəni Bakıda az olurdum işimlə bağlı. Və hətta o mənə belə qane eləmirdi ki, yəni mən azadlığın məhdudlaşdırılması mənə qane eləməyəcəm. İndi hal-hazırda ev dustaqlığına buraxmışsan. Yəni, məhkəmə qərarında da var ki, yaşadığın yer üzrə qeydiyyata düşmə. Qeydiyyata düşmüsən mi? Biz dünən evə gələndən sonra Nərmanov polis dairəsinə getdik. Orada bildirdilər ki, birinci gün yaxınlaşmalıyıq dedilər. Altı bazar olduğuna görə dəftərxana işləmir. Birinci gün yaxınlaşın. Mən orada sual verdim ki, yəni qolbaq olacaq, yoxsa necə dedilər? Qolbaq olmayacaq. Müəyyən bir qrafik verəcəklər mənə. Mən o qrafik
Üçün gedib gəlib qol çəkəcəm, səhv eləmirəmsə, nəzarətdə olacam, bilirəm. Çox sağ olun. Siz sağ olun.